günün əvvəlində dinç bir əhval-ruhiyyəyə köklənmək vacibdir. Bu vaxt heç kimlə mübahisə etmək, münasibətləri əsəbi formada aydınlaşdırmaq üçün qətiyyən uyğun zaman deyil. Çox danışmamağa çalışın. Sonra sözlərinizə görə peşman ola bilərsiniz. Başqalarının işlərini müzakirə etməmək yaxşıdır və yalnız özünüzə və ən yaxın adamlarınıza aid olan məsələlər barədə danışmalısınız. Günortadan sonra tamamilə fərqli zaman gələcək, sakit və faydalı olacaq. Çoxdan başlanmış işləri bitirmək üçün yaxşı zamandır. Heç bir çətinlik olmayacaq. Əvvəllər sizi çaşdıran problemlər asanlıqla həll edilə bilər. Buğa, məşğul, məhsuldar bir gündür. Ulduzların dəstəyini hiss edirsiniz, çətin işləri həvəslə görürsünüz və yaxşı nəticələr əldə edirsiniz. Bugün uğur buğaları müşahidə edəcək. Detallara qarşı diqqətli olmaq, mürəkkəb işlərdə də səhvlərdən qaçmaq və işlərin öhdəsindən qüsursuz gəlməyə kömək edəcək. Günortadan sonra şəxsi münasibətlər baxımından yaxşı zamandır. Yaxın insanlarla və yeni tanışlarla ünsiyyət sevinç gətirəcək. Sizin üçün əziz olan adamları xoş anlamda təəccübləndirmək üçün bir yol tapacaqsınız. Sevdiyiniz insanla ünsiyyətdə təşəbbüskər olmaq faydalıdır. Əkizlər, günün əvvəlində diqqətinizi işlərə cəmləmək çətin olacaq. Həm öz düşüncələriniz, həm də başqalarının iradları diqqətinizi yayındıracaq. Vəziyyəti düzgün qiymətləndirmək həmişə mümkün deyil. Bəzən ümidsiz layihələrə vaxt və enerji sərf edirsiniz. Buna görə özünüzü danlamayın. Çünki tezliklə lazımlı olacaq təcrübəni qazanacaqsınız. Günün ikinci yarısı çox asan və daha məhsuldar olacaq. Yeni planlar ortaya çıxacaq və dərhal həyata keçirməyə başlamaq istəyəcəksiniz. Kömək etmək istəyənlər olacaq. Ümumi fəaliyyət uzun bir dostluq münasibətlərinin bünövrəsini qoya bilər. Xərçəng, buludlarda uçmayın. Bugün xəyallar qurmasanız, həm bacarıqlarınızı, həm də bütövlükdə vəziyyəti obyektiv qiymətləndirməyə çalışsanız gün uğurlu alınacaq. Köməkçilər tapa bilərsiniz, ancaq unutmayın, onlar heç də həmişə fədakar olmurlar. Sizi dəstəkləyən hər kəsə təşəkkür etməyə hazır olun. Günün ikinci yarısı diqqətinizi cəmləməyə, çoxdan başladığınız bir işi başa çatdırmağa imkan verəcək. Tələsməyə ehtiyac yoxdur. Rahat bir ritmə köklənsəniz, planlaşdırdığınız hər şey görməyə vaxtınız olacaq. Şir, günün ilk yarısı ünsiyyət baxımından son dərəcə əlverişli olacaq. Daha əvvəl dil tapa bilmədiyiniz insanlarla görüşmək üçün uyğundur. Bu dəfə tez bir zamanda ümumi dil tapacaq, ortaq hərəkətlər barədə razılığa gələcək, bəzi müəmmalı məqamlara aydınlıq gətirəcək və hətta qarşılıqlı rəğbət hissi yarada biləcəksiniz. Daha sonra müstəqil fəaliyyət üçün uyğun vaxt gələcək. Diqqətinizi heç nəyi yayındırmadan vacib işlərə köklənməlisiniz. Başladığınız işi mütləq başa çatdıracaq və zəhmətinizin bəhrəsindən razı qalacaqsınız. Qız, günün başlanğıcı uğurlu və maraqlı olacaq. Yeni bir işə başlamaq üçün yaxşı zamandır. Dərhal həyata keçirmək istədiyiniz fikirlər ortaya çıxacaq. Çətinliklər bəzən yolda sizi yaxalasa da, sizi qorxuda bilməyəcək. Təcrübəniz göstərir ki, bütün maneələrin öhdəsindən gəlmək olar. Günortadan sonra ünsiyyət üçün əlverişli zamandır. Həm köhnə, həm də yeni tanışları bir baxışdan başa düşəcəksiniz. Əvvəllər münasibətlərinizin olmadığı insanlarla da dostluq edə bilərsiniz. Bürcün bəzi nümayəndələri onları təəccübləndirən və sevindirən sevgi etiraflarını eşidəcəklər. Tərəzi, özünüzü saxlamağa çalışın. Bugün olduqca gərgin bir emosional fon var. Hər hansı bir əhəmiyyətsiz hadisə əhvalınıza təsir edə bilər. Qərarsız ola bilərsiniz və ya sizə əsassız nikbinlik aşılayan hadisələr baş verə bilər. Başqaları ilə münasibətlər bəzən çətin olacaq. Hətta köhnə tanışlarla da münasibət qurmaq çətin alınacaq. Tək başına hərəkət edərək əhəmiyyətli irəliləyiş əldə edə bilərsiniz. Heç kim sizi narahat etmədiyi halda mürəkkəb işlərin də öhdəsindən gələ bilərsiniz. İntuisiyanız tez-tez sevdiklərinizlə ünsiyyətdə kömək edəcək. Onun sayəsində başqalarının gizli istəkləri və cəsarətli ümidlərini təxmin edəcəksiniz. Əqrəb, həm fikir tapmaq və işbirliyinə başlamaq üçün uğurlu gündür. İndi çox fərqli insanlar da ümumi məqsədlərinin olduğunu zamanında başa düşsələr, ümumi fəaliyyət üçün razılığa gələ bilərlər. Çox vaxt bütün münaqişələri söndürən, başqalarının razılığa gəlməsinə, fikir ayrılıqlarını həll edilməsinə kömək edən şəxs siz özünüz olacaqsınız. Mürəkkəb maliyyə məsələlərini həll etmək, sərfəli sövdələşmələr bağlamaq fürsəti olacaq. Pula gəlincə, təcrübənizə və intuisiyanıza etibar edə bilərsiniz. Ancaq təcrübəli və məlumatlı insanlar tərəfindən verilsə də, məsləhətlər həmişə faydalı olmur. Oxatan, işə köklənmək çətin ola bilər. Hər şeyi sonraya təxirə salmaq,
rahatlaşmaq, gündəlikdən qaçmağa meyilli olacaqsınız. Ancaq əvvəlcə ən təcili vəzifələri həll etmək daha yaxşıdır. Bunu etməsəniz, sonradan çətinliklər yarana bilər. Yaxınlıqda kömək və məsləhət üçün müraciət edə biləcəyiniz insanlar var. Onların təklif etdiyi dəstəyə laqeyd yanaşmayın. Gözəl tanışlıqlar, eləcə də köhnə dostlarla görüşlər istisna deyil. Söhbət üçün çoxlu maraqlı mövzular var və çox faydalı məlumat əldə etmək şansınız olacaq. Axşam gələcək planlarınız barədə sakit düşünmək üçün əla zamandır. Oğlaq, yeni işlər üçün çox uyğun olan maraqlı bir gündür. Qarşınızda duran vəzifələr nə qədər çətindirsə, onları həll etmək üçün daha çox həvəs göstərəcəksiniz. Nəticədə uğur qazanmaq ehtimalınız bir o qədər yüksək olacaq. Yeni bir şey öyrənmək fürsətinə sahib olacaqsınız. Bunun üçün tədricən məlumat toplamaq lazım ola bilər. Günortadan sonra ciddi stresdən çəkinməyiniz məsləhətdir. Aşırı iş sizin rifahınız üçün pis ola bilər. Uzun müddətdir görmədiyiniz insanlarla ünsiyyət qurmaq üçün əlverişli bir zamandır. Onlarla söhbət maraqlı düşüncələrə səbəb olacaq. Dolça, gün əvvəlcə pis görünsə də əslində belə deyil. Planlarınızdan vaxtından əvvəl imtina etməyin. Yolda bəzi maneələr görünsə də aşa biləcəksiniz. Bir çox dolçalar əvvəllər heç kimin ağına gəlməyən fikirlərə sahib olacaqlar. Bürcün bu cür nümayəndələri başqalarının edə bilmədiklərini etməyə nail olacaqlar. Axşam ünsiyyət üçün əlverişlidir. Bu vaxt müxtəlif insanlarla ortaq dil tapmaq asan olacaq. Əvvəllər fikir ayrılıqlarına səbəb olan məsələləri sakitcə müzakirə edə biləcəksiniz. Bu dəfə heç kim sizinlə dalaşmaq istəməyəcək. Balıqlar, işlərinizi uzun müddətə təxirə salmamağınız yaxşıdır. Günün ilk yarısı əlverişlidir. Tanış işlərdən tutmuş tamamilə yeni işlərə qədər müxtəlif fəaliyyətlər üçün uyğun zamandır. Görüşlər uğurlu alınacaq. Əvvəllər tez-tez mübahisə etdiyiniz insanlarla ortaq dil tapmağı bacaracaqsınız. Çox çalışmağa belə ehtiyac olmayacaq. Təbii və rahat davranmaq kifayət edəcək. Günortadan sonra bəzi kiçik çətinliklər və anlaşılmazlıqlar yarana bilər. Nitbinliyinizi itirməməyə çalışın. Ciddi problemlərin ortaya çıxma ehtimalı azdır və az işləyib çox işin öhdəsindən gələ bilərsiniz.